Yükseliş Müsabiqəsi və Asan Radionun birgə layihəsi. Yüksəlişdə sən. Salam, hər vaxtınız xeyir olsun. Sizinlə mənə Maliyyə Əliyeva. Yüksəliş Müsabiqəsi və Asan Radionun birgə layihəsi olan Yüksəlişdəsən verilişini dinləyirsiniz. Proqramda ölkənin ən parlaq kadrlarının yarışdığı Yüksəliş Müsabiqəsinin qaliblərini tanıyacaq, onlardan kariyera məsləhətləri eşidəcək, idarəçilik təcrübələrini öyrənəcəksiniz. Verilişi həm Asan Radionun, həm də Yüksəliş Müsabiqəsinin Facebook səhifələrində video formatda izləyə bilərsiniz. Eyni zamanda efirimiz canlı olduğundan bizim elə Facebook vasitəsilə suallarınızı ünvanlaya bilərsiniz. Bugünkü qonağımız isə 2-ci Yüksəliş Müsabiqəsinin qalibi, Dövlət Turizm Agentliyində təhsil və təlim sektorunun müdiri, eyni zamanda Azərbaycan Turizm və Menecment Universitetində müəllim olaraq fəaliyyət göstərən Arzu Tayrquliyeva Nağıyevadır. Arzu xanım, xoş gəlmişsiniz. Xoş gördük. Etiraz eləmirsinizsə, sizin haqqınıza kiçik bir informasiya ilə verilişimizə start vermək istəyirəm. Arzu xanım Bakı Dövlət Universitetində regionşünaslıq ixtisası üzrə bakalavriat və Azərbaycan Dillər Universitetində regionşünaslıq ixtisası üzrə magistratura təhsili alıb, təhsilini Böyük Britaniyanın Glasgow Universitetində turizm, mədəni irs və davamlı inkişaf ixtisasını magistratura pilləsi üzrə davam etdirib. Ada Universitetində təhsilin idarə edilməsi üzrə magistr təhsili alıb. Maşallah, təhsiliniz, təhsil təcrübəniz də kifayət qədər dolğundur. Əlavə eləmək istədiyiniz? Yox, əslində hamısını saydınız və müəyyən sertifikasiya proqramlarında da iştirak etmişəm. Təlimlərdə daim da iştirak etməyə davam edirəm. O zaman yüksəliş müsabiqəsinə qalib olduqdan sonra həyatınızda nə kimi dəyişikliklər oldu və ümumiyyətlə, yəqin ki, bizim bir çox qaliblərimiz verilişə qonaq gəldiyi zaman onlar deyirlər ki, daha çox tanındıq, iş yükümüz də daha çox artdı, məsuliyyətimiz də daha artdı. Bəs bunların fonunda siz təhsilinizi yenə də davam edə bilirsinizmi? Çox sağ olun. Kariyeramda belə deyək, yüksəliş müsabiqəsindən sonra xüsusi bir qeyd edəcəyim bir dəyişiklik yoxdur. Yəni eyni pozisiyada işləyirəm, kifayət qədər həvəslə və sevgi ilə işləyirəm. Qeyd elədiniz ki, mən hazırda Turizm Agentliyinin təhsil və təlim sektorunda çalışıram və burada müxtəlif həyatı müxtəlif dövrlərində aldığım təhsilləri birləşdirə bilirəm və bu da məni xoşbəxt eləyir. Amma çox dəyişiklik özümdə oldu. Və mən fikirləşirəm ki, insanın ən böyük dəyişikliyi özündə baş verən dəyişiklikdə, yəni daxilində, özündə əminlik, özün barədə fikirlərində müsbət tərəfə xüsusilə bir dəyişikliklər sənin işində də öz təsirini göstərir və yüksəliş müsabiqəsi bu baxımdan mənim daxilimdə bir özümə qarşı münasibəti xüsusilə dəyişdi və müsbət tərəfə dəyişdi. Artıq həm də eyni zamanda bu sənin özün haqqında olan düşüncələrin arxasında duran müəyyən uğurlar da var. Hansı ki, səni subyektiv olmadığı özünə qarşı göstərir və fikirləşirəm ki, elə bu səbəbdən də bu müsabiqə çox dəyərlidir mənim üçün. Bizim qaliblər deyir ki, bildiyiniz kimi yüksəliş müsabiqədə hər mərhələdən sonra hesabatlar göndərilir və ümumiyyətlə ən maraqlı hesabatlar isə yarım final, final dövründə olur. Burada çünki iştirakçıların kompetensiyaları, səriştələri qiymətləndirilir və iştirakçılar, qaliblər bildirirlər ki, bu çox maraqlı bir təcrübə idi. Çünki özlərini də yaxından tanımaq imkanı əldə etdilər və müəyyən kompetensiyalarda hansı tərəflərinin güclü olduqları bəziləri üçün təəccüb doğurdu. Bəs sizin üçün yenilik oldumu o hesabatlar, özünüzlə bağlı hansı faktları öyrəndiniz? Tamamilə razıyam Aliyyə xanım ki, müsabiqənin yarım və final mərhələsi xüsusilə maraqlıdır. Bu bir özümüzə qarşı çağırışdır, hansındakı yenidən özümüzü tanıyırıq, bir daha geri dönürük və qeyd elədiyiniz o kompetensiyalar üzrə də kompetensiyalar təbii ki, əvvəldən elan edilmişdi. Sadəcə biz o kompetensiyalarda nələrin necə dəyərləndirdiyini bilmədiyimiz üçün təbii ki, müsabiqə vaxtı özümüzün də qiymətləndirə bilmirik hansısa istiqamətə gediriksə. O belə deyək, onlayn mərhələ, uzun sürən onlayn mərhələdən sonra bu mərhələyə qədəm qoyduqdan sonra ilk yarım finaldan sonra səriştələri bizə yəni ballarla qayıtdıqdan sonra mən başladım özümü yenidən dəyərləndirməyə. Həm müsabiqədə belə deyək, öz göstərdiyim fəaliyyətlə bu balları və özüm üçün bir belə deyək
belə deyək, zəif və güclü hissələrimi, nələri daha yaxşı bacarıram, hansı bacarıqlar məndə daha yaxşıdır, onları çıxartdım. Yarım finaldan sonra artıq finala keçdiyimiz ərəfədə və bir xəritəni özüm üçün yaratdım ki, bu xəritədə mən özümü sırf özümə qarşı kifayət qədər müəyyən aspektlərdə qəddar olaraq insan axı özünü çox sevir, bəzən özünü kritikovat edə bilmir və özünü tənqid edə bilmir, üzr istəyirəm və bu anda gördüm ki, finaldan sonra mənə göndərilən xəritə və eyni zamanda finalda bizə bir ekspert təbii ki təyin olunur ki, final boyu bizi bütün oyunlarda izləyir və onlar bizi bir növ xarakteristikamızı, xarakterimizi müəyyənləşdirən bir arayış da göndərilir bizə və o arayışla mənim özümü çıxartdığım xəritə kifayət qədər üst-üstə düşdü və fikirləşdim ki, deməli, mən kifayət qədər özümü göstərə biləcəyim bacarıq və biliklərimi kifayət qədər göstərmişəm ki, əks tərəfdə olaraq qiymətləndirən tərəfdə bunu görüb. Və bunlar çox dəyərlidir. Çünki biz zəif və güclü tərəflərimizi bildikdən sonra bu güclü tərəflərimizi daha da inkişaf etdirməklə zəif tərəflərimizi də ən azından onlar səviyyəsinə gətirmək istiqamətində işlər görə bilirik. Və bu müsabiqənin eyni zamanda bizə verdiyi bir əlavə dəyər də təbii ki, bu uduş məbləğidir. Hansı ki, uduş məbləğində düşünürəm ki, bu zəif qeyd edilən, özüm üçün qeyd etdiyim və müsabiqə vaxtı aydınlaşdırdığım istiqamətləri möhkəmləndirmək üçün müəyyən qəbullar da artıq almışam. Düşünürəm ki, o istiqamətdə inkişaf etdirəcəm. Həmçinin burada maraqlı məqam ondan ibarətdir ki, siz özünüz təlim və tədris sektorundan gəlmişsiniz. Bu da elə tədrisi və təhsili sevməyinizlə bağlı ki, daim inkişaf eləmək istəyirsiniz, daim yeniliklər axtarmaq istəyirsiniz, daim özünüzü yeni bir məcralarda sınamaq istəyirsiniz. Və müsabiqə yüksək idarəçiləri müsabiqəsidir və vəd etdiyi ən böyük üstünlüklərdən biri bir illik fərdi inkişaf planıdır. Əlbəttə ki, bəyək qeyd elədiniz 20.000 manatlıq pul mükafatı ilə yanaşı. Və siz artıq ikinci yüksəliş müsabiqəsi qalibləri olaraq bir illik fərdi inkişaf planının icrasına başlanılır və sizin mentorlarınız var. Bu dövlət və özəl müəssisələrin rəhbərləri təyin edilir və sizin iki mentorunuz var. Mən istəyərdim biraz bu haqda danışasınız. İlkin görüş keçirilib artıq və təəssüratlar nədir? Çox maraqlıdır və ötən ildən fərqli olaraq bu il qaliblərə iki mentor təyin olunub. Bu kifayət qədər bizim daha böyük imkanlara çıxışımızı əldə edirik. Mənim mentorlarıma gəldikdə isə mənə təyin olunan mentorlar Gənclər və İdman Naziri Fərid Qayıbov və eyni zamanda ADO Universitetinin rektoru Hafiz Paşayevdir. Çox maraqlı seçimdir. Gənc bir dövlət idarəetməsinə yüksək bir pozisiyaya gəlmiş bir insan və eyni zamanda uzun illərini müxtəlif pozisiyalarda bəli idarə etmədə, təhsildə, diplomatiyada göstərmiş və uğurlara imza atmış bir insan. Mən fikirləşirəm ki, məndə bu təcrübələr çox maraqlı, yəqin ki, mən buradan nələrsə götürəcəm. İlkin görüşümüz Fərid müəllimlə olub ötən həftələrdə. Biz ilkin görüşdə artıq hansı istiqamətlərdə çalışa bilərik bir yerdə, yəni ki, bizim daha yaxşı öz potensialımızı üzə çıxartmaq üçün müəyyənləşdirmişik, təklif edilib müəyyən görüşlərdə iştirak edək, rəhbərlərin, yəni Fərid müəllimin rəhbər pozisiyada öz tabeliyində olan, yəni İdman Nazirinin tabeliyində qurumlarla necə işlədiyini və s. müəyyənləşdirək, strateji istiqamətdə də onlarla əməkdaşlıq etməyi düşünürük. Yəqin ki, növbəti həftələrdə Hafiz müəllimlə də görüş təşkil ediləcək və mən inanıram ki, orada da çox maraqlı məqamlar üzə çıxacaq. Çox gözəl və bu bir il boyunca davam eləyəcək. Bəli. Sizin fərdi inkişaf planı çərçivəsində. Yəqin ki, mən sizə yeni bir məlumat da çatdırıram indi. Bu dinləyicilərimiz və tamaşaçılarımız üçün də sürpriz olacaq. Bizdən bildiyiniz kimi, prezident, cənab prezident 3-cü yüksəliş müsabiqəsinin keçirilməsi ilə bağlı sərəncam imzalamışdı və artıq səbirsizliklə gözlənilən xəbəri çatdırmaq istəyirəm ki, sabahdan etibarən yüksəliş müsabiqəsinin 3-cü yüksəliş müsabiqəsinə qeydiyyata start veririk və qeydiyyat yüksəliş.az saytı vasitəsilə həyata keçiriləcək. 2 illik idarəçilik təcrübəsi olan Azərbaycan vətəndaşları, 21-51 yaş arası olan Azərbaycan vətəndaşları və ali təhsilli şəxslər müraciət edərək yüksəliş müsabiqəsində iştirak eləyə bilərlər. Arzu xanım, bəs mən çox əminəm ki, müsabiqədə qalib olduqdan sonra sizdən də tez-tez soruşurlar ki, müsabiqədə necə iştirak edeyim? Ümumiyyətlə, müsabiqə haqqında məlumat istəyirlər və necə məlumat verirdiniz və bizi dinləyənlərə müsabiqə haqqında nə demək istəyirsiniz? Ümumiyyətlə, əvvəlcədən hazırlaşmaq mümkündürmü bu müsabiqəyə?
Əla bir xəbər oldu. Fikirləşirəm ki, artıq müsabiqəyə qatılmaq istəyənlər üçün bu çox gözəl, sevindirici bir vəziyyətdir və mən sizə, Yüksələş kollektivinə də xüsusilə uğurlar arzu edirəm. Çünki bu çox uzun sürən və çətin bir işdir. Qeyd elədiyiniz kimi, hətta biz müsabiqə dövründə də mənim dostlarım və tanışlarım da iştirak edirdi. Biz birlikdə bu müsabiqəyə qatılmışdıq. Daha sonra da müraciət edənlər oldu. Təbii ki, mən çıxışda da biz belə deyək, müsabiqənin mükafatlandırma mərasimində də qeyd eləmişdim ki, düşünürəm ki, bizi bütün həyatımız hazırlayır bu müsabiqəyə. Yəni, bu müsabiqəyə hazırlığımız bir ay, iki ay, üç ay qabaqdan mümkün deyil. Bizim bu hazırlığımız bizim həyatımızın müxtəlif dövrlərində, yəni insani münasibətlərdən tutaq da biliklər, bilik və bacarıqlar, akademik bilik və bacarıqları qazandığımız mərhələdə də baş verir. Belə ki, biz müəyyən artıq bilikləri müəyyən müddətdən sonra avtomatlaşdırılmış bir səviyyəyə çatdırırıq və bu anda biz artıq onu səriştəyə çeviririk və biz davranarkən, bu işləri görərkən artıq biz onun haqqında fikirləşmirik. Yəni, bu mərhələyə çatmaq lazımdır. Mən fikirləşirəm ki, bu təcrübə ki, qeyd olunub, o da çox vacibdir. Çünki kifayət qədər savadlı və bilikli şəxslərlə də biz yarım finalda da qarşılaşdıq. Amma müəyyən təcrübə əskisliyi olarkən onlar çətinlik çəkir, yəqin o komandada işləyəndə, artıq bu müxtəlif keyslərlə rastlaşanda və düşünürəm ki, yenə də sabahdan etibarən yəni ki, müraciətlər olacaq və mən onlara yeganə tövsiyəm ola bilər ki, mən düşünürəm ki, nə üçün mən qalib ola bildim. Mən qarşıya qoyulan oradakı tapşırıqlara real tapşırıqlar kimi yanaşdım. Yəni, mən həqiqətən işdə mənim qarşıma bu tapşırıq qoyularsa necə davranaram, bir idarəci olaraq necə davranaram, bir əməkdaş olaraq necə davranaram və elə davranmağa başladım və mənə elə gəlir ki, əsas açar, uğurun açarı buradaydı. Və onu da eyni ilə təklif edirəm belə deyək, dostlarımıza, hansılar ki, bu il qoşulacaq və onlara çoxlu uğur arzu edirəm. Təşəkkür edirəm Arzu xanım. Yüksəliş müsabiqəsi və Asan Radion birgə layihəsi olan Yüksəlişdə Əsən verilişini dinləyirsiniz. Aparıcı mənəm Aliyyə Əliyeva. Qonağım isə 2-ci Yüksəliş müsabiqəsinin qalibi Dövlət Turizm Agentliyində təhsil və təlim sektorunun müdiri, eyni zamanda Azərbaycan Turizm və Mənəcment Universitetində müəllim Arzu Tahirquliyeva Nağıyevadır. Bizim söhbətimiz davam edəcək. İndi isə qısa bir fasiləyə ayrılırıq. Verilişimizin ikinci hissəsində isə özünü inkişaf və idarə etmə sirlərini öyrənəcəyik Arzu xanımdan. Yüksəlişdə sən qısa fasilədən sonra davam edəcək. Ümid mağazalarında qış endirimləri başladı. Türkiyə istehsalı divar kağızları indi 24 manat 90 qəpiyə deyil, 20 manat 90 qəpiy. Tamlas ütü masası 38 manat 90 qəpiyə deyil, cəmi 31 manat 90 qəpiyə. Ümid, xeyirli alış-verişlər. Asan Radioda reklam. Azərbaycanın yeni daşınmaz əmlak bazarı TEP fəaliyyətə başlayır. 365 gün sərgi konseptində işləyəcək mərkəzdə 500 manat ödəməklə 30 günlük stend sahibi olun. Telefon 050-537-7777. Bu səs Gürahan gözəl çaylarımızdan birinin səsidir. İnsanın ruhunu sakitləşdirir. Gələcək nəsillərin də bu səs eşitməsini istəyirsən? Elə isə diqqətlə qulaq as. 2100-cü ildə su ehtiyatlarımız 40% azala bilər. Övladlarımız bizi qınamasın deyə, gələcək nəsillər üçün suyu bugündən qorumaq lazımdır. Sudan düzgün istifadə vərdişlərini öyrən. Gələcəkdə suyumuz həmişə axsın deyə, bugün bir damcı qoruyaq. Ətraflı məlumat üçün 3w.birdamcı.az. Deyirlər, tez oyananla tez evlənən uduzmaz. ABB-yə daxili ipoteka krediti üçün müraciət edənlər də uduzmur. İllik 6%-dən başlayan 25 ilədək 500 min manat məbləğində ipoteka kreditini əldə etmək üçün siz də müraciət edin. Tez müraciət edin, tez əldə edin. Ətraflı 937. Yeni evim, gözəl evim.
Maricel Astara Resort'tan yeni kampanya. 10 faiz ilkin ödeniş ile 48 aya faizsiz kredi ile Astara'da gelirli emlak sahibi ol. Aldığın emlakı bize icareye ver ve yıllık minimum 5500 manat gelir kazan. Ünvan Astara Şehri. Telefon 051 201 6706. 3wmaricelestate.az. Azərbaycanın yeni daşınmaz əmlak bazarı TEP fəaliyyətə başlayır. 100-dən artıq daşınmaz əmlak şirkəti bir məkanda. Siz də 500 manat ödəməklə 30 günlük stend sahibi olun. Telefon 050-537-7777. Hasan Radyo'da reklam. 050-60-06-100. Yükseliş sizinle devam eder. Yeni qoşulan dinləyiciləri salamlayıram. Yüksəliş dəsən verilişini dinləyirsiniz. Mikrofon qarşısında isə mənəm Aliyə Əliyeva. Bu proqramda yüksəliş müsabiqəsinin qaliblərini tanıya, onlardan kariyera məsləhətləri eşidə, idarəçilik sirlərini öyrənə bilərsiniz. Verilişi həm Asan Radionun, həm də yüksəliş müsabiqəsinin Facebook səhifələrində video formatda izləyə bilərsiniz. Bugün studiyamızın qonağı isə 2-ci yüksəliş müsabiqəsinin qalibi Dövlət Turizm Agentliyində təhsil və təlim sektorunun müdürü, eyni zamanda Azərbaycan Turizm və Menecment Universitetində müəllim olan Arzu Tahir Quliyeva Nağıyevadır. Biz söhbətimizə davam edirik. Söz verdim ki, kimi yüksəliş ikinci hissədə biz özünü inkişaf və idarə etmə sirlərini öyrənəcəyik sizdə. Arzu xanım, sizcə uğura aparan əsas 3 xüsusiyyətiniz nə idi? Müsabiqə boyu, ümumiyyətlə həyat. Həyatda. Çünki həyatın nəticəsidir, mən belə başa düşürəm ki, müsabiqədə də qalib gəlmək. Yəni sizin mottonuz, belə deyim, həyat deviziniz və yaxud əsas xüsusiyyətiniz hansı ki, bunu fikrinizi cəmləşdirirsiniz? Hansı olub sizcə? Əgər bunu 3-ə belə deyə yuvarlaşdırmaq istəyiriksə, yəqin ki, ən birinci bilik və biliklə olan marağım, informasiyaya olan marağım, daim öyrənmək istəyim. Yəni bu lifelong learning, yəni ömür boyu təhsil, mən bu nəzəriyyəni bilməyəndə də mən belə başa düşürəm ki, mənim həyat fəlsəfəm olub. Daim nəyisə öyrənmək, çünki indi də dayanmıram və dayananda özümü çox pis hiss eləyirəm. Yəni ki, mənəvi olaraq da çox pis hiss eləyirəm. Eyni zamanda bacarıqlarımda da bunu hiss edirəm ki, nədənsə geri qalıram. Bununla yanaşı eyni zamanda uğursuzluqlardan qorxmamaq. Yəni, çünki uğursuzluq sizə nəyisə öyrədir və bu öyrəndiyiniz elementi yenidən öz bacarıqlarınıza qataraq, siz yenidən həmin uğurla nail ola bilərsiniz, əgər hələ də onu istəyirsinizsə, təbii ki. Yəni, düşünürəm ki, mütləq heç zaman uğursuzluqdan qorxmamaq lazımdır və eyni zamanda yeniliyə açıq olmaq. Çünki müasir dövrdə dəyişiklik həyatımızın bir parçasıdır və biz daim istənilən dəyişikliyin gələ biləcəyini artıq son dövrlərdə də görürük ki, bizi qarşımıza nə çıxacaq bilmirik. Daim dəyişikliklərə hazır olmalıyıq, bilməliyik ki, biz dəyişə bilərik. Bizim indi malik olduğumuz bilik və bacarıqlar bir il sonra lazım olmaya bilər və biz tamamilə yeni bir sahədə nələrsə öyrənməliyik. Yəni, biz bunu qəbul eləməliyik artıq həyatımızda. Sabit heç nə yoxdur. Və eyni zamanda bütün bunlarla bağlı prosesdən zövq almaq. Mənim xüsusilə Avropada aldığım təhsil zamanı öyrəndiyim ən başlıca bir şey və orada insanların həyat fəlsəfəsindən də öyrəndiyim bir şey olub ki, təbii ki, məqsədləri qarşına qoy, o məqsədlərə çatmaq üçün bacardığın hər bir şeyi elə, amma yadından çıxartma. Biz sizlə də danışırıq, yaşamağı, yadından çıxartma, zövq almağı prosesdə. Yəni, adi bir, əgər tələbələrimlə danışanda, adi bir research bir paper hazırlayırlarsa, təbii ki, onlar yaxşı qiymət almaq istəyəcəklər. Amma unutmasınlar ki, o araşdırmanı apararkən insanlarla quracaqları ünsiyyət, orada qazanacaqları biliklər daha maraqlıdır və onlara daha çox şey verir. Və həmin o mərhələlərdən zövq almaq lazımdır. Çünki həyatımız o mərhələlərdən ibarətdir. Biz ancaq məqsədə fokuslansaq, çox şey itirəcəyik və o məqsədə çatarkən nə qədər xoşbəxt olacaqsa, o biraz sual altında olur. Ona görə fikirləşirəm ki, bunu heç zaman unutmaq lazım deyil. Çox doğru qeyd elədiniz. Çünki düşünürəm ki, bəzən elə olur ki, sırf o qədər məqsədə istiqamətlənirik ki, məqsədə fokuslanırıq ki, məqsədə çatdığımızda bunu nədən, niyə istədiyimizi unuduruq.
Və ona görə o prosesin özündən zövq almaq, onun özü də xoşbəxtçinin böyük bir parçasıdır. Bəs bildiyiniz kimi belə kitablar var. Bəzi insanlar düşünür ki, uğurlu olmaq üçün müəyyən vərdişlər formalaşdırmaq lazımdır. Uğurlu insanların 7 vərdişi deyə bir kitab var. Sizcə, bəs sizin uğur qazanmağınızda hər hansı bir vərdiş varmı? Bəzilər buna erkən oyanmaq deyir, bəziləri buna çox disiplinli olmaq deyir. Varmı sizin belə uğurlu, sizi uğurlu edəcək vərdişlər? Nə erkən oyanmaq, nə də çox disiplinli olmaq mənim yəqin ki, belə deyək, əsas xüsusiyyətlərim deyil. Uğurlu edən vərdişlər məni yəqin ki, daha çox, yəni deyirəm, informasiya olan maraqdır. Yəni daim yeni informasiyaları axtarmaq, araşdırmaq və sual vermək. Düşünürəm ki, biz hər bir şeyi olduğu kimi, həqiqət kimi qəbul etməməliyik və hər bir şeyi sorğulamalıyıq. Və bu sorğulama prosesində mən çox şey qazanmışam və çalışıram, aldığım hər bir informasiyanı sorğulayım, onu ingilislər ilə for granted qəbul etməyəm ki, yəni ki, bu belədir və 100% belə olacaq. Bunu sorğulayım, əgər sonda yenə də belədirsə, lap yaxşı, amma sorğulama prosesi mütləq məndə keçir. Və belə deyək, bu Uğurlu insanın 5 vərdişi, 7 vərdişi və s. kimi kitablar çox maraqlıdır və insanlara, xüsusilə də bu iş həyatına gənc açılan insanlara çox pozitiv vərdişlər qazandıra bilər. Amma düşünürəm ki, hər bir insanın yaşadığı mühit, böyüdüyü ailə, aldığı təhsil, bunlar hamısı bir-birindən çox fərqləndiyi üçün, yəni konkret bunun nə sayı, nə formirovkası yoxdur. Yəni hər bir insandan insana bu dəyişə bilər və əslində elə gənclərə də daha çox məsləhət görürəm ki, onlara deyilən ki, bu sən bunu et, uğurlu olacaqsan, bunu et, həyatda həyatı müsbət tərəfə dəyişəcək, heç vaxt tam inanmasınlar. Həmişə öz kontekstlərini qiymətləndirsinlər ki, onların vəziyyətində hansı daha uğurludur, hansı daha balanslaşdırılmış qərar olar, hansı davranış, hansı təhsil almaq növü, harda işləmək və s. Ona görə də fikirləşirəm ki, bu tip informasiyalara, bu tip kitabları oxumaq və bu vərdişləri əgər sizə uyğundursa, yəni tətbiq edə bilərsiniz, amma fikirləşməyin ki, bu 100% sizi uğura aparacaq. Daim öz xüsusi situasiyanızı nəzərə alın. Elə kitabdan bəhs etmişkən, izləyicilərimizə özlərini inkişaf etdirmək üçün tövsiyə edə biləcəyiniz hər hansı bir kitab, film və yaxud təlimlər nə ola bilər? Çünki siz özünüz tələbələrlə çox sıx işləyirsiniz. Bəlkə elə onlara verdiyiniz tövsiyələrdən bir səsində bizimlə paylaşasınız. Təbii ki, qeyd elədiyim məsələ kimi burada da bir konkret bir formula yoxdur ki, hamı üçün uğurlu olsun, amma bu tip kitablar çoxdur. Məsələn, yeni oxuduğum bir kitab var, xüsusilə mən fikirləşirəm ki, idarə etməyə yeni başlayan və hətta idarə etmədə olmayan şəxslər də belə maraqlı ola bilər və çox şey qazana bilərlər. Bu, deməli, Patrick Leaker'ın The Five Dysfunctions of a Team. Yəni, bəzən olur ki, komandaların, yəni işlədiyiniz komandaların, üzvlərinin hər birinin çox gözəl bilik və bacarıqları var. Komanda rəhbəri də yaxşıdır. Amma bəzən görürsən ki, nəticəyə gedə bilmirsən, məhsul elə alınmır və s. Bu kitab bu istiqamətdə çox gözəl mənə gəlir ki, belə deyək də, məlumatlar verə bilər insanlara. Amma bununla bərabər də mən fikirləşirəm ki, xüsusilə istər bu idarə etmədə olsun, istər hansı bir sahəni öyrənərsən, bu sahələ nəzəriyyələrini bilmək vacibdir. Yəni ki, məsəl üçün, liderlikdən danışırıqsa, bu 500 illik bir inkişaf dövrü yaşamış bir nəzəriyyədir, prosesdir. Machiavelli'nin Prins əsərindən başlayanda oradakı lider indiki kontekstdə bəlkə də heç nə edə bilməzdi. İndiki dövrdə heç nə edə bilməzdi və o evolyusiya prosesi gedib, o evolyusiya prosesində nələr gəlib idarə etməyə, zaman var idi ki, idarə etmə hesab edilirdilər ki, yəni doğulursan bu bacarıqlarla və sonra bunu qazanmaq mümkün deyil, amma indi məlum olub ki, əksinə bu elə həyat boyu, belə deyək, əldə etdiyimiz bir bacarıqlardır. Yəni, bu məsələdə fikirləşirəm ki, hər şeyin nəzəriyyəsindən mütləq etməlidirlər, çünki bu kitabların özləri də o nəzəriyyələrin üzərində qurulur və nəzəriyyəni biləndə bu kitablara da fərqli yanaşırsan. Təbii ki, çox yaxşı, ağıllı müəlliflər bunu da öz həyat təcrübələrində görürlər və bu tip belə deyək, məlumatları insanlarla paylaşırlar. Amma siz artıq kritik də yanaşa bilirsiniz bu anda. Yəni, belə deyək, situasiyanıza da uyğunlaşdıra bilirsiniz, nə zaman ki, bunun nəzəriyyəsini bilirsiniz. Ona görə idarə etmə də xüsusilə bir disiplinar bir belə deyək, sahə olduğu üçün həm psixologiyadan, həm idarə etmədən
kimi müxtəlif sahələrin nəzəriyyəsinə bir belə deyək, geri dönüş etməklərini məsləhət görərdim. Çox təşəkkür edirəm Arzu xanım. Suallarım çoxdur. Əslində söhbətimiz də maraqlıdır, amma təəssüf olsun ki, bizə ayrılan məhdud bir zamanın sonuna gəlib çatırıq. Son olaraq az öncə qeyd elədim ki, 3-cü yüksəliş müsabiqəsinə qeydiyyat başlayıb. Və təəssüf olsun ki, bizim qadınlarımız biraz aktiv deyil müsabiqədə iştirak, yüksəliş müsabiqəsində iştirak eləməkdə. Mən çox istəyir, baxmayaraq ki, qalib qadınlarımız kifayət qədər var, amma bunun sayının daha çox olmasını istəyirik və sizdən də qadınlara çağırış eləməyini, ümumiyyətlə yüksəliş müsabiqəsində iştirak etmək istəyən hər kəsə bir çağırış etməyinizi istəyərdim. Nə demək istəyərdiniz? Çox sağ olun, Aliyyə xanım, mənə də çox xoş idi bugünkü efir. Bəli, bu qeyd elədiyiniz məsələ biraz mənə də belə deyə yaralı müsabiqə ilə bağlı bir yaralı elementdir ki, qadınlar elə ilk əvvəldən çox az qoşulurlar müsabiqəyə. Bu da bilirsiniz, yenə də bu dediyim tarixi inkişafın bir mərhələsidir. Təbii ki, zaman var idi ki, qadınlar eyni işi kişilərlə görürdülər, amma fərqli maaşlar alırdılar. Yəni mübarizə apara-apara biz artıq qanunvericilik səviyyəsində heç bir belə deyək, məhdudiyyətimiz yoxdur. Amma yenə də bəzən bu şüşə tavan dediyimiz anlayış var, qadınların yüksələyəcəyi müəyyən mərtəbə var insanların ağıllarında və s. Və bunu yarmaq, bunu sındırmaq qadınlar üçün çox çətindir. Xüsusilə də iş həyatında olan qadınlar üçün. Və ona görə mən əslində hər bir kəsi müsabiqə ruhunu sevən, özünü yoxlamaq istəyən hər bir kəsi bu müsabiqədə iştirak etməyə çağıram. Çünki onlar heç vaxt burada müsabiqə zamanı heç bir şey uduzmayacaqlar, əksinə qazanacaqlar və qalib olmaq, belə deyək, fikri ilə gəlsinlər, çünki bu fikirlə gəlməsələr qalib olmaq bəlkə də çətin olacaq. Amma qadınlar da inansınlar ki, əgər onların bu təcrübələri, idarə etmə təcrübələri, bilik və bacarıqları varsa, özlərindən əmindirlərsə, mütləq gəlsinlər, çünki onlar iki qat mübarizə aparıb bu pozisiyalara gəlmiş insanlardır. Ona görə də mən hər bir kəsi, xüsusilə də xanımları elə müsabiqənin əvvəlindən daha çox sayda qoşulmağı və mübarizəni belə deyək, müsabiqə boyu davam etdirməyi təklif edirəm və inanıram ki, bu il hər il daha da artır qalib qadınların sayı və bu il bu say bir qədər də artacaq. Biz də buna ümid edirik. Təşəkkür edirəm Arzu xanım gəldiyiniz üçün. Əziz dinləyicilər, az öncə qeyd elədiyim kimi, sabah 17 fevral tarixində yüksəliş müsabiqəsinin qeydiyyatına start veriləcək. Dəqiq qeydiyyat tarixi və ətraflı məlumatı siz yüksəliş müsabiqəsinin sosial şəbəkələrin və çağrı mərkəzindən əldə edə bilərsiniz. Siz yüksəliş dəsənverişini dinlədiniz. Bugünkü qonağımız Dövlət Turizm Agentliyinin təhsil və təlim sektorunun müdürü, 2-ci yüksəliş müsabiqəsinin qalibi Arzu Tayırquliyeva Nağıyevaydı. Çox sağ olun Arzu xanım gəldiyiniz üçün. Növbəti həftə eyni vaxtda görüşmək ümidilə. Sağ olun, salamat qalın. Yüksəliş müsabiqəsi və Asan Radionun birgə layihəsini eşitdiniz. Yüksəlişdə